Salam, hər vaxtın xeyir olsun dəyərli kanal izləyicilərimiz. Bu gün sizlərə Masazır qəsəbəsində 3 mərtəbəli şəxsi tikili həyət evini təqdim edirik. Dəyərli izləyicilər, gördüyünüz kimi evimizin xarici görünüşüdür. Evimizin qiymətini videomuzun irəliləyən dəqiqələrində sizin nəzərinizə çatdıracağıq. Ən əsası odur, kanalımıza abunə olmağı, videolarımızı bəyənməyi unutmayın. Kanalımıza abunə olun ki, hər bir yeni videolardan xəbərdar olasınız dəyərli izləyicilər. Gördüyünüz kimi ümumi 4 sot yarım torpaqda tikilib tam kupçalı tikili həyət evidir. Gördüyünüz kimi həyətində gözəl bar verən meyvə ağacları var və bu qarşı tərəfdə burada da həyətində toyuq üçün hinidir. Burada motorxanası var evin yanında, arxasında və deməli evin arxa hissəsində də dəyərli izləyicilər, burada gördüyünüz kimi motorxanadır və qarşı tərəfdə burada toyuq üçün hindir və evin həyət üçün də burada ayaq yolusudur dəyərli izləyicilər. Evimiz çox təcili satılır. Qiymət 20 min manat endirildi. Əlim yandı qiymətə satılır. Dəyərli izləyicilər, və evin də gördüyünüz kimi ətrafı bütöv yaşayış massividir, hamısı yaşayışdır. Evin darvazasına qədər asfaltdır. Burada isə gördüyünüz kimi həyətində texniki otağın yeridir. Gördüyünüz kimi həyət yanı sahəsi birbaşa ağlay daşlar düzənlib. Evin həyətinin giriş hissəsidir, darvazasıdır. Dəyərli izləyicilər, indi vaxt itirmədən keçək, evimizin də daxilinə tanış olaq. Buyurun, izləyin. Gördüyünüz kimi evimiz tam əşyalı satılır dəyərli izləyicilər. Giriş dəhlizdir. Dəhlizin girişindən sağ hissədə burada qonaq otağımız yerləşir. Baxın, belə bir gözəl, geniş qonaq otağıdır. Evin içərisindən heç bir əşya götürülmür dəyərli izləyicilər. Baxın, belə bir gözəl, möhtəşəm qonaq otağıdır. Gördüyünüz bütöv əşya hamısı evin içərisində qalacaq. Və girişin sol hissəsində də burada mətbəxdir. Baxın, belə bir geniş işıqlı mətbəxi var. Həqiqətən çox yüksək səviyyədə təmir olunmuş həyət evidir. Hətta gördüyünüz kimi dəyərli izləyicilər, orta divarlar birbaşa cüt daşla tikilib, o hissədə, bu hissədə birbaşa cüt daşla tikilib. Və birinci mərtəbədə burada, hörmətli izləyicilər, gördüyünüz kimi burada hamam otağıdır. Baxın, belə bir hamam otağı var. Bu hissədə ayaq yolusudur. Pləkanın altında kladovkasıdır. Pləkan meşə materialına yığılıb, fıstıq ağacı ilə yığılıbdır. Və gördüyünüz kimi də burada ikinci mərtəbəmizin dəhlizidir. Qarşı tərəfdən balkona çıxışdır. Dəhlizin girişindən sağda burada belə bir yataq otağımızdır. Yenə də nəzərinizə çatdırıq ki, tam əşyalı satılır. Əlim yandı qiymətə satılır. Evimizin qiyməti, hörmətli izləyicilər, 205 min manata deyilir. Burada isə otağın içində hamam otağıdır. Aksesuarlar hamısı evin içərisindədir gördüyünüz kimi. Burada yenə bir növbəti yataq otağımızdır. Ev çox təcili satılır. Qiymət 20 min endirildi. 205 minə düşüb dəyərli izləyicilər. Burada isə növbəti bir yataq otağıdır. Otaqların hamısı geniş və işıqlıdır. Hər bir otağına günəş şüası tam rahatlıqla düşür. Balkonun çıxış qapısıdır. Burada isə növbəti bir dördüncü yataq otağımız gördüyünüz kimi. Üçüncü mərtəbədə də geniş, super təmir olunmuş mansarddır. Ev deməli dəyərli izləyicilər, hər bir mərtəbə arası monolit betondur və yuxarı hissədə monolit betondur. Gördüyünüz kimi mansardımızdır. Ətrafı bütöv villalardır. Evimizin qiymətini yenə nəzərinizə çatdıraq, 205 min manata düşüb dəyərli izləyicilər. Əlim yandı qiymətə satılır. Burada isə ayaq yol və hamam otağıdır burada da dəyərli izləyicilər. İzlədiyiniz üçün təşəkkür edirik.